Məsələn, Kazım Can'la duet oxuyub barışa bilərsiniz. Sənət adamları üstə. Belə bir söz var da, Rustan söz var. Nikada ne gavari, nikada. Heç vaxt demə, heç vaxt. Mən o sözə çox protivam da yani. Əksəm o sözə. Çünki necə yandı? Təsəllüm ki, mən bugün özümü tanıyan insanım. Mənə deyirlər, filan hərəkət eləyərsən. Deyirəm, heç vaxt. Və üstündən müəyyən vaxt keçir, mən o hərəkəti edirəm. Demək ki, mən özümü tanıyan insan deyilmişəm. Anlamına gəlir mənim düşüncəmdə. Və ona görə də bugün bu sualın cavabını deyirəm ki, əsla yox. Duet oxumağa adam azdır bəyə. Yox, ailəli olan insan sonradan mən oyuna dost kimi qala bilmərəm. Ya dostumla da sonradan münasibətim başqa bir level-a gəlib çata bilməz. Bu artıq mənim dostumdur. Olmayan da olmur. Amma zamanında sevgi olub da yəqin ki. Mən həyatda ilk və son dəfə bir insanı sevmişəm, o da uşağımın atası olub. Kazım Can. İkinci həyat yoldaş. Birinci Kazım Can, birinci həyat yoldaşınızdır. Sonra ikinci ilə də yollarınızı ayrılıblar. Ayrılıblar.